1917-ci il 5-ci fevralda Şərqi Türkistanın Qulcu şəhərdə tiniş şəkildə namayiş qılıb, əq hüquqlarını tələb qılğan Uyğur yaşları Xitay hərbi saxçılarının qanlıq bastırışı uçurğan idi. Rəsmi məlumatlığa sasanganda, bu vəqədə az digəndə 5000 kişi tutqun qılıngan, yüzlərcə Uyğur yaş şehit qılıngan. Bugün 5-ci fevral 40-cılığının xadır günü münasib bilən İstanbul başçılıqıda Nurğun şəhərdə şehitlərini xatırlaş keçisi fəaliyyətlər ötküzüldü. Şərqi Türkistan Uçur Mərkəzinin rəisi Abdil Qarqaş bu ayaqda bayanat elan qılıb, Qulcu qırğınçılığı və başqa barlıq qətliyam və tutqunlarının baş cinayətçisi Xitay Komünist Partiyasıdır, dedi. O Xitay dairələrinin bu xil terrorluq vəqələrini bugünmü ilib beriyatqanlıqını təkidləb mundaq, dedi. Xitay hükümeti bulubmu yıqınqı yıllardan buyan kişilərini sotlamasının ölüm cəzası bərməkdə. Helə həm manlıqan yaşlarını qətliyam qılışını davamlaşdırmaqda. Dünya Xitayla bu rəzil cinayətlərə sükut qılmasıq kerek. O yenə, yıqında Xotanda Uyğur ballarığa tunguz göşi yigizgənliki haqqıda toxtılıb, Xitayla Xotanga oxşaş Uyğur toplaşıb oltıraqlaşqan bir cayda 24-dək çoşqı göşi setiş və tarqıtış mərkəzi kuruşu Uyğurlağa qarşı dini bastırış və asimilasiyanın bir parçasıdır. Xitayla bu xil siyasətləri Uyğurlağa qarşı elib beyrivatqan bu bastırışlarının qançilik və himilik ikənlikini körsüz bərməkdə dedi. Təxminən 5 milyondək eşək bilən dünya eşək sani cəhətdə 3-cü orunda turduğan Pakistan Xitayğa dora və jilatina işləb çıxırış üçün eşək satmaqçı. Pakistan taratqullarına xəbər qılışcə, iki dövlət eşək soğudusu haqqıda kilişim imzalıqan. Xüsusən, Xaybər Patunua ölkəsi də çarıfçılıq dairələri eksport qılış üçün çarıfçılıq meydanları quruydu və dəstəbki 3 yılda 80 min eşək satıdı. Bu rayonda çətəl məbləq salğıcılarından və Xitaylarının müəssəsə quruşuğa ruxsat qılınıdı. Xitay və Özbekistan xuralarından özara qanunsuz köçüşünü təşkil edən bir cinayət çəkisi qolğu düşkən. Xəbər qılınışçə, 31-ci yanvar ilib erilgən bir hərkətdə Çimkənd şəhərdə 73 nəfər Xitay və 137 nəfər Özbek qolğu ilangan. İçki İşlər Ministerliği Taşqı Münasibətlər Bölümünün məsuli Almaz Sudabiyev bu haqda bayanat ilan qılıb mundaq dedi. Qolğu ilanğan Xitay puxralları almışıb uçuş arqılıq Qazaxıstan zımınığı gəlgən. Arqıdın ulanın qanunsuz halda bu yada xeyb qalğanlıqı iniqlandı. Hazır dövlətimizin qoğlab çıxırılışı müzakir qılınmaqda dedi. Rəsmi ziyarət qılış üçün Qırğızstanğa gələn Rusiya Taşqı İşlər Ministri hərbi bazı quruş haqqında rəsmi tələb gəlməyənlikini bildirdi. Lavrov, Rusiyanın Qırğızstandan cənubuda hərbi bazı quruş planı haqqında soralğanda, Qırğızstandan bu haqqda rəsmi tələb almadıq. Bu məsələni ula qərar verdi, ləkin Qırğız dostlarımız bilən hər türlük bixətərlik temirlərini müzakirə qılışqa təyyarmız, dedi.